Bütün dövrlərin ən dadlı və məşhur yeməkləri, eləcə də böyük dövlətlərin süfrə mədəniyyətini özündə əks etdirən qısa video çarx təqdim olunub. Buradakı təamların sırasına Fransa, dünyanın ən qədim mətbəxlərindən olan İtaliya və digər məşhur dünya ölkələrinə aid ləziz yeməklər yer alıb. Bir əsr ərzində dəyişən yemək növləri insanlar tərəfindən maraqla qarşılanıb.